Qərbi Azərbaycandan qovulmuş azərbaycanlıların və onların nəsillərinin sayı bu gün Azərbaycanda milyonlardadır. Xatırladaq ki, Rusiya imperiyasında 1897-ci ildə aparılmış əhalinin ümumi siyahıya alınmasının nəticələrinə görə azərbaycanlılar indiki Ermənistan ərazisində çoxluq təşkil edirdilər. Həmin dövrdə Cənubi Qafqazdakı azərbaycanlı əhalinin 25%-i, o cümlədən onların qeydiyyata alınmış məscidlərinin 30%-i məhz indiki Ermənistan ərazisində idi. Bugün Ermənistanda bir nəfər də olsun azərbaycanlı qalmayıb. Onların 300-ə yaxın məscidi, çox sayılı qəbristanlıqları və digər mədəni abidələri yer üzündən silinib. Ermənistanda azərbaycanlılara məxsus yaşayış məskənlərinin 90%-i tərk edilmiş və dağıdılmış vəziyyətdədir. Qərbi azərbaycanlılar deportasiyanın bütün əzab vəziyyətlərini yaşayıblar. Onlar öz evlərini qətliam, qorxu mühitinin yaradılması və dövlət orqanlarının zor tətbiq etməsi nəticəsində tərk etməli olublar. Xaricdən ermənilərin gətirilməsi üçün 1948-53-cü ildə 100 minlərlə azərbaycanlının Ermənistandan deportasiya edilməsi və onların çoxunun fərqli iqlim şərtlərinə dözməyib həlak olması Qərbi Azərbaycanlıların taleyinin faciəli səhifələrindən biridir. Qərbi Azərbaycan cəması Ermənistan hökumətini beynəlxalq hüquq öhdəliklərinə əməl etməyə, Qərbi Azərbaycanlıların doğma yurtlarına qayıdışına şərait yaratmağa və dağıtdığı Azərbaycan mədəni irsini bərpa etməyə çağırır. Həmçinin özlərini demokratiya və insan hüquqlarının müdafiəçisi kimi qələmə verən Qərb dövlətləri azərbaycanlıların qayıdış hüququna münasibətdə yanəliklərinə və bu mövzuda ayrı seçkiliyə son qoymalıdırlar.